Allahın salamı hər birinizin üzərinizə olsun. Gözəl insanlar, əziz dostlar. Siz bu videonu seyr eləyərkən mən artıq Azərbaycanda olmayacağam. Bu cür videoların davamı üçün Elşad Mirinin kanalıma abunə olmağı unutmayın. Çünki uzun müddət əvvəl planlaşdırılmış səfərim başlayır. Həmin səfər çərçivəsində Amerika Birləşmiş Ştatlarının bir neçə ştatında olacağam. Orada müəyyən görüşlərimiz var. Beynəlxalq bir fondun dəvəti ilə gedirik bu səfərə. Gedirik deyəndə Azərbaycandan tək gedirəm. İnşallah orada da müəyyən şəxslərlə görüşəcəyik. Bəzi müsəlman alimlərlə görüşüb, hətta müsahibə almağı da planlaşdırırıq. Bəzi insanlarla bağlı onların fikirlərini İnşallah sizə də çatdırmağa çalışacağam nə mənada. Yəqin ki, bir müsahibə tərzində də olsa, bir veriliş kimi hazırlayıb bunu YouTube kanalıma yükləməyə çalışacağam. Bu mənim dostlar, Amerikaya ilk səfərim deyil, bundan öncəki səfərim də olmuşdu. Amma ondan öncəki səfərim Amerika Dövlət Departamentinin xüsusi dəvəti ilə olmuşdu. Orada da Islamic Leadership Program var idi. Həmin o proqramın məzunu olmuşam. Biz əvvəl gedərkən orada Vaşinqtonda Dövlət Departamentində olduq, orada görüşlərimizi həyata keçirmişdik. Bundan başqa, oranın Ədliyyə Nazirliyində, Ədliyyə Nazirliyində olarkən, məsələn, orada köməkçilərdən fərqli bir dini nümayəndəsi, Sihizm var, bilirsiniz, Hindistanda mövcud olan bir dindir. Həmin o dini nümayəndələri ilə də orada görüşmüşdük. Bundan başqa, Təhsil Nazirliyində bizim görüşlərimiz olmuşdu. Daha sonra isə oranın ən böyük məscidində, Cümə günü qılınan namazı həyata keçirmişdik, xütbəyə qulaq asmışdıq. Xütbə də orada həm ingilis dilində, həm ərəb dilində həyata keçirilirdi. Bundan başqa orada çox xoşuma gələn bir anı da müşahidə eləmişdim ki, həm məscidin özünün gözəl kitabxanası var idi. Daha sonra oradakı insanlar, cümədən çıxandan sonra bəzi insanlar ehsan olaraq, yəni Allah üçün infaq olaraq, sədəqə olaraq yeməklər paylanılır, hazırlanır daha doğrusu oranın restoranında və insanlara Təklif edilir. Sonra homeless dediyimiz, yəni evsiz insanlar gəlib oradan həmin o yeməklərdən istifadə edə bilirdilər. Sonra Vaşinqtonda Georgetown Universitetində oradakı bəzi təşkilatlarla, dərnəklərlə tanış olduq. Onların o həyata keçirdikləri plan və proqramları gördük. Bundan başqa daha sonra Chicago-ya getmişdik. Chicago-da Illinois ştatında müxtəlif təhsil qurumlarında olduq. Kollecilərdə, universitetlərdə olduq. Bundan başqa orada Amerikanın ən böyük, daha doğrusu dünyanın ən böyük Yahudi fondu var. Yahudi fondunda olduq. Bizim oradakı görüşümüz isə rəsmi bir görüş olmasına baxmayaraq yemək süfrəsində olmuşdu və mən orada bundan maraqlandım ki, bizim görüşlərimiz hamısı normal bir qaydada keçdiyi halda siz niyə bizi yemək süfrəsində dəvət edirsiniz? Onlar qeyd eləmişdilər ki, yemək süfrəsində insan daha səmimi olur, daha rahat olur, daha çox maraqlı söhbətlər eləyir. Ona görə biz dedi bu proqramımızı bu şəkildə həyata keçirmişdik. Bundan başqa olduğumuz, məsələn, müxtəlif ştatlarda olduq. Kaliforniyada olarkən İranın, daha doğrusu İraqın, dini liderlərindən biri olaraq qəbul edilən Sistaninin rəsmi nümayəndəsi olan və oradakı məsciddə biz yığışdıq, orada da görüşümüz oldu. Bundan başqa, oradakı Afro-Amerikan müsəlmanlarının kollecində iştirak elədik. Sonra Vaşinqtonda olarkən dünyanın ən böyük sorğu mərkəzi var, Pew bilirsiniz. Həmin o Pew-da olduq, onların mühazirələrini dinləmişdik, çox maraqlı bir görüşlərimiz olmuşdu. Bundan başqa ancaq ən maraqlı söhbətlərdən biri Kentucky və yaxud da Kentucky də adlandırırlar. Louisville, oranın paytaxtı Louisville-də olduğumuz zaman Muhammed Ali Center-də iştirak elədik. Orada olduğumuz zaman bizə sürpriz elədilər və həqiqətən dünyanın gəlmiş-getmiş ən böyük boksioru olaraq tanınan Muhammed Ali ilə görüşdük. Xanımı ilə birlikdə gəlmişdi və orada mənə də maraqlandıran bir məsələ var idi. Mən sual verəndə ki, bir müsəlman nə qədər bir insanı vurmağına görə, döyüşməyinə görə, üzünə vurmağına görə daha çox məşhurlaşmağı, daha sonra bu günlərin belə bir xəstəliyə tutulması ilə bağlı. Orada Muhammed Ali'nin xanımı vasitəsilə təbii ki, dediyi bir maraqlı bir söz var idi. O qeyd elədi ki, mən daha çox xeyrxah əməllərimlə tanınmaq istəyirəm. Daha çox bu işlərlə məşğul olmaq istəyirəm.
Onun özü də bir maraqlı idi. Daha sonra orada biz həmin o ştatdan seçilən kongresmenlərdən biri ilə də görüşdük. Onlarla da müzakirələrimiz olmuşdu. Bundan başqa Los Angeles-də olduq. Sonra Louisville-i qeyd elədim. Maraqlı görüşlərimiz təbii ki oldu. Amma bundan başqa bizim proqram bitəndən sonra mən özüm öz hesabıma müəyyən bir müddət orada dostlarımla görüşmək, qalmaq, başqa ştatlara keçmək üçün orada oldum və Vüqar qardaşıma da təşəkkür edirəm orada. Onların evində qaldıq. Ondan sonra biz Bostonda Harvard Universitetinə getdik. MIT Universitetinə getdik. Daha sonra New York-a keçdiyim zaman orada bəzi yerləri ziyarət elədik. Və s. və ilaxır. Müxtəlif dini, təmayüllü təşkilatlarda olduq. Amma bu dəfəki gedəcəyim inşallah ştatların heç birində əslində olmamışam. Ona görə bu mənim özüm üçün də maraqlıdır. Amma planımız, proqramımız hamısı hazırdır. Mənə də göndəribdilər. Həmin o proqram çərçivəsində mənim də özümün əvvəlcədən həmin o proqramı təşkil edənlərdən də xahişim var idi ki, orada bilirsiniz ki, zərdüştili ilə bağlı mərkəzlər var. Həmin o mərkəzlərdən biri də indi gedəcəyim, olacağım inşallah Texasda Houston şəhərində yerləşir. Orada onlarla bir görüş təyin etmələrini xahiş eləmişdim. Bundan başqa inşallah Arizona'da olacağım. Arizona ştatından sonra Pensilvaniyaya keçəcəm. Pensilvaniyada müəyyən Filadelfiyada bir görüşümüz olacaq. Ondan sonra orada əgər mümkün olarsa çəkilişinə icazə vermirlər. Bilirsiniz ki, ən qədimi pravoslav məzəblərindən biri olan Amişlərlə görüşmək istəyirəm. Onlarla bağlı müəyyən bir sujetlər hazırlamaq istəyirəm. Ancaq onlar bilirsiniz ki, texnikaya, texnologiyaya qarşı etiraz edirlər, bunları qəbul eləmirlər. İnşallah bununla bağlı müəyyən görüşlərimizi almaq istəyirik. Daha sonra isə New York-dan təkrar Türkiyə üzərindən Azərbaycana inşallah qayıdacağam. Yəni burada bunu danışmaqda məqsədim odur ki, yəni hamınız bu dəfə bilirəm Mehdiliklə bağlı videonu gözlürdünüz, amma mən o videonu da bu günlərim axşam sizə təqdim eləyəcəm. Bu günlərim axşam saat 8-də o videonu YouTube kanalımdan inşallah izləyə biləcəksiniz. Bunda heç bir problem yoxdur. Bu sadəcə olaraq əlavə çəkilmiş bir video olaraq, öz səfərimlə əlaqəli olaraq bunu paylaşmaq istədim. Amma məsələn başqa bir tərəfin də var, onu da istəyirəm sizinlə bölüşüm. Bir də dostlar, yeni bir mərkəz inşallah yaradırıq. Quran Araşdırmaları Mərkəzi. Bu mərkəzin yaradılması üçün hal-hazırda Ədliyyə Nazirliyi ilə müraciət eləmişik. İnşallah onlardan da müsbət bir nəticənin gələcəyini ümid eləyirik. Və bu çərçivədə Quranla bağlı apardığımız tədqiqatları, araşdırmaları daha çox tədqiqatçı cəlb eləyərək, daha çox insanlarla sizlərə çatdırmağı istəyirik. Buna görə xüsusi internet saytlarımız, sosial media vasitəsindən istifadə edib bunları sizin diqqətinizə təqdim eləməyi planlaşdırırıq. İnşallah bu səfərlərimizdə də bu məsələlərlə bağlı yeni əməkdaşlıqlar olduğu təqdirdə bunları da elan eləyəcəyik. Bəzi səfərlərimlə bağlı müəyyən videolar hazırlamağa çalışıram. İnşallah bunları sizə təqdim eləyəcəm. Amma bunun üçün həqiqətən ciddi vaxta ehtiyac var. Həm də ki, bəzi yerlərdə bəzən icazə vermirlər çəkiliş aparmağa. Yaxud da həmin anda müəyyən istənməyən vəziyyətlər yaranır. Ona görə bəzən çəkilişlər apara bilmirik. Amma buna baxmayaraq çəkdiyim bəzi videolar var. İnşallah onları sizə təqdim eləməyə çalışacağım. Ki, maraqlı həmin yerləri də mənimlə sanki birlikdə gəzmiş olasınız. Yəni, buradakı məqsəd təbii ki, sırf gəzmək deyil. Çünki Allah Quran-ı Kərimdə siru deyir, seyr eləyin, gəzin, yer üzündə gəzib dolaşın. Sizdən əvvəlkilərin həm başına gələnləri görün, həm yaradılışı öyrənin. Quranda bir neçə ayələrdə gedir bu. Ona görə də bu getdiyim yerlərlə bağlı, gördüklərimlə bağlı, həmin o çəkilişləri siz dəyərli insanlardan bölüşmək istəyirəm. YouTube kanalımı buna görə də daha da zənginləşdirməyə çalışıram. Çünki mənim bu günlərim sizinlə münasibətim sadəcə sosial media vasitəsi ilə həyata keçirilir. Çünki başqa cür hələlik, elə bir imkanlarımız yoxdur. Amma inşallah bu yeni yaradılacaq mərkəzimiz vasitəsi ilə biz daha çox konferanslar, dərslər həyata keçirib, sizlərlə interaktiv münasibətlərdə, əlaqələrdə olub, inşallah sual cavablarımız və yaxud da görüşlərimizi həyata keçirib, birlikdə əməkdaşlıq eləyəcək. İndi isə sizinlə sağollaşıram, Allah manında qalın deyirəm, sizi yormuşamsa, sizə əziyyət vermişəmsə, xətrinizə dəymişəmsə, sizdən halallıq istəyirəm. İnşallah bu səfərdən sonra da gəlib yenə də videolarımızı davam elətdirəcəm. Allah manında qalın, görüşmək üzrə.